Cənub Qaz layihəsinin əsas komponentlərindən olan TANAP layihəsi ilə bağlı inşaat işləri sürətlə davam etdirilir. Aparılan işlərlə əyani tanış olmaq üçün Azərbaycanın bir sıra televiziya əməkdaşları Türkiyədə səfərdə olublar. Qeyd edək ki, ilk belə imkan məhz Azərbaycan media nümayəndələri üçün yaradılıb. Ankara'nın Polatlı regionuna gedərkən yol boyu edilən müşahidələr inşaat zamanı hansı mümkün coğrafi çətinliklərin ola biləcəyi təsəvvürünü yaradırdı. Layihəyə məsul olan mütəxəssislər də reliefin mürəkkəb olduğunu qeyd etdilər. Lakin onu da vurguladılar ki, nə yer strukturunun qəlizliyi, nə də iqlim faktoru indiyə dək TANAP-ın inşasında heç bir ləngimələrə səbəb olmayıb və əksinə, işlərin gedişatı layihənin daha tez müddətdə başa çata biləcəyindən xəbər verir. Xatırladaq ki, Şahdənizdən götürülən qaz Cənub Qaz Boru xətti vasitəsilə Gürcüstandan keçib Türkiyə sərhədlərinə yetişir. Buradan Sokarın operatorluğu ilə həyata keçirilən TANAP layihəsi başlayır və 1850 km boyunca Türkiyənin şərqindən qərbinə doğru uzanır. Sonraki mərhələdə TAP layihəsi Azərbaycan qazını Yunanistan, Albaniya və Adriatik dənizindən keçirərək İtaliyaya çatdıracaq. Layihədə Azərbaycan əsas səhmdardır və əsas maliyyə yükünü də məhz ölkəmiz öz üzərinə götürüb. Nəhayət boruların yerləşdirildiyi sahəyə çatdıq. Kanalın açılması, qaynaq işləri, boruların üzlənməsi və başqa texniki proseslərin aparıldığı yeri iki sözlə ifadə etsək, mütəşəkkillik və məsuliyyət yerinə düşər. Boruları döşüyoruz. Şu an otomatik kaynak aktivitesində bulunuyoruz. Boru hattında en son teknolojiyi kullanıyoruz. Mütəxəssislər bildirdi ki, inşaat zamanı bütün geoloji təhlükələr, hətta cüzi müdaxilənin mümkünlüyü belə nəzərə alınır. Bundan əlavə, marşrut təyin edilərkən təhlükəsizliyin təminatı və ətraf mühitə təsiri minimuma indirilməsi üçün onun yaşayış məntəqələrindən, məhsuldar torpaq sahələrindən uzaqlığı təmin edilir. Bu layihənin icrası nəticəsində uduzan tərəf olmayacaq. Hər bir tərəf fayda götürəcək. Türkiyə TANAP-dan həm transit, həm də istehlakçı kimi gəlir əldə edəcək. Belə ki, ilkin mərhələdə nəql olunacaq 16 milyard kubmetr qazın 6 milyardı məhz Türkiyə, 10 milyardı isə Avropa ölkələri üçün nəzərdə tutulur. Başta Türkiyə olmaq üzrə Güneydoğu Avropa ölkələrinin enerji tək qaynaq ölkəyə bağımlılığını da önəmli ölçüdə ortadan qaldıracaq olan bir proje. Beləliklə, layihəni Azərbaycan, Türkiyə və Avropa ölkələri üçün əhəmiyyətli edən məqam var. Qaz və kondensat hasilatı üçün Azərbaycana investisiyalar təşviq ediləcək. Sokarın Türkiyə enerji bazarında mövqeyi möhkəmlənəcək. Qaz nəqlinin başlanması ilə Azərbaycan Türkiyədə ikinci ən iri qaz tədarükçüsünə çevriləcək. TANAP Türkiyənin idxal asılılığını azaldacaq. Tranzit ölkəsi kimi Türkiyə hər 1000 kubmetr təbii qaz üçün 5,95 dollar gəlir əldə edəcək. Nəzərə almaq lazımdır ki, əgər ilkin mərhələdə Cənub Qaz dəhlizi ilə 16 milyard kubmetr qaz nəql olunacaqsa, sonra bu rəqəmin 31 milyard kubmetrə qədər artırılması ehtimalı var. Yeni iş yerləri açılır. İnşaat işləri ilə bərabər müxtəlif sosial layihələr həyata keçirilir. TANAP Avropanın idxal asılılığını minimuma endirməklə enerji təhlükəsizliyini təmin edir. Qaz bazarında rəqabət güclənir. Bu da təbii ki, qiymətlərə təsirsiz ötüşməyəcək və nəticədə istifadəçilər faydalanacaq. Cənub-Şərqi Avropanın nisbətən az inkişaf etmiş iqtisadiyyatlarında artım müşahidə olunacaq. TANAP-ın baş direktoru Saltuk Düzyol son dövrlər neft-qaz bazarında qiymətlərin qeyri-sabit olmasına baxmayaraq, layihənin rentabilliyinin azalmadığını bildirir. Həm tranzit, həm də istehsalçı ölkə üçün skeptik baxışlara yer olmadığını vurguladı. Bundan əlavə, indiyə dək tikinti zamanı kifayət qədər vəsaitə də qənaət etmək mümkün olur. Çəkilən xərclər proqnoz göstəricidən 20-25% azdır. Qazın satıcısı açısından bakıldığında isə dediyim gibi önəmli olan qazın akmaya başladığı tarihteki fiyatının ne olacağıdır. Ben orta ve uzun vadeli petrol fiyatlarının tekrar yükselmeye başlayacağı bir dönem içerisine gireceğimizi tahmin ediyorum. Sonda qeyd edək ki, proqnozlara görə 2030-cu ilədək Avropanın qazı olan tələbatı 775 milyard kubmetrədək artacaq. Avropanı qazla təmin edən ölkələrdə isə istehsalın azalması gözlənilir. 4-5 trilyon kubmetr qaz ehtiyatı olan Azərbaycan hazırda Avropa üçün yeganə yeni qaz mənbəyidir. Xəzər qazını Avropaya çatdıracaq Cənub Qaz dəhlizinin əsas və ən uzun hissəsi olan TANAP-da inşaat işləri sürətlə davam edir. Rəsmilər qeyd edirlər ki, çalışılacaq ki, layihə proqnozlaşdırıldığı vaxtdan daha tez müddətə bitsin. Beləliklə TANAP, daha sonra TAP layihəsinin icrası başa çatdıqdan sonra Azərbaycan, Avropa qaz bazarında heç bir ölkənin kommersiya maraqlarına toxunmayaraq özünə məxsus yerə sahib olacaq. Rüfət Həmzəyev, Namiq Vəliyev, Türkiyə, Ankara.